Salam, hər vaxtınız xeyir olsun. Əziz məktəblilər. Salam, Rəvan, Sevgi Diamanı, Kenan Babazadə, Ari Mendoza da buradadır, Lamia da buradadır. Racip, Afet, Leman, Murad, Zümrüt, Elvin, Sevil, Anar, Elvin Zeynalı, Zeki Rahimov. Hamısı buradadır. Salam uşaqlar, necəsiz? Bildiyiniz kimi dinamika qəbullar ardıcıl olaraq kanalımıza yerləşdirilir və 25 sualdan ibarətdir. Və sualları bildiyiniz kimi mən ekrana açıq formada yerləşdirirəm. Sevmirəm. Variant olanda sevmirəm. Gördüyünüz kimi variantsız yerləşdirirəm. Çünki belə daha yaxşıdır. Və xahiş edirəm ki, əgər kimdə evdə dinamika varsa, yanınızda saxlamayın. İstəmirəm variant görəsiz. Və ən birinci xahişim odur ki, yanınızda dəftər və qələm olsun, dəyərli izləyicilər. Və sualı məndən qabaq tapmağa çalışın. Ən vacib olanı da elə odur. Bu suallar bir növ sizin üçün sınaqdır, sınaq imtahanıdır. Hətta canlı bitdikdən sonra orada söhbətlər, yəni ki, rəylər bölməsində mənə yazarsınız 25 sualdan neçəsini düzgün tapa bilsəz. Yəni ki, biz hər sualı bir izləyicinin adına bağlayırıq da, amma digər izləyicilər bizdən inciməsin. Canlıya katıldığınız üçün təşəkkür edirəm. Saygı duyduğunuz üçün. İndi isə başlayaq uşaqlar. Birinci sual, buyurun. Artıq cavabları mən görürəm. Ləman xanım Abdullayeva N kubuna bölək deyir. Limit 11-ci sinif proqramasına artıq cavabı da yazırlar. Nurlan Allahverdiyev. Xoşuma gəldi. N kub orada belə dırnaqcıl da yazıb. Nurlan Allahverdiyevin timsalında düzgün cavab yazan bütün izləyicilərə aferin deyirəm. Cavab 7'dir. Və izahını da izləyici qeyd eləmişdi. N kuba bölək. Mövzunu keçərsiz, bilərsiz inşallah. Kəsrin surət və məxrəcini N kuba bölək. Və bunları sıfıra yaxınlaşırlar, bildiyiniz kimi. Sürətində 7, məxrəcində 1 qalır və 7 böl 1, 7 doğru cavabdır. 7 cavabı yazan bütün izləyicilərə aferin. İndi isə ikinci suala keçirik. Buyurun uşaqlar. Həndəsi silsilədəndir. Və birinci hədd verilib, üçüncü hədd verilib. Vurğu müsbətdirsə ikinci həddi tapın. Və mən sizin söhbətlərə çox diqqətlə baxıram. Baxım 27-ci sualda ən birinci düzgün cavabı kim yazacaq? Şamır Cəlilov 6 yazdı. Ən birinci yazan inanın ki odur. Ardıca Elmar Babayev, Rəvan yazıb ardıca. 6 yazıblar uşaqlar. Amma ən birinci yazan tam əminliklə deyə bilərəm ki, Şahmar Cəlilovdur. Amma ən birinci yazan yox uşaqlar. Əsas odur ki, düzgün tapırsınız. Yazmaq da bir yana, mən görməsəm belə, əsas odur ki, məktəbli özü özlüyündə bilir ki, mən bu sualı düz tapdım. Müəllimə bilsə də problem, bilməsə də problem deyil. Oldu mu? Şahmar Cəlilov da düz deyir, başqaları da düz yazır. Qulam Quliyev də buradadır, salamlayıram.
Ve indiyse hemen izah ilgim bilmeyenler öğrensin. 9. sınıf program aslında normalde. 3. 12 olarsa 2. tapın yani B2 beraberdir sual. Normalde bunu mantığa göre de yazabilirler. Gayda inan da B3 beraberdir. B1 vur Q kvadrat kimi. Yani 12 beraberdir. 3 vur Q kvadrat. Q kvadrat beraberdir. 12 böl 3 Q kvadrat beraberdir. 4 ve Q beraberdir. Müsbet menfi 2. Sadece orada Q'nun müsbet olduğu malumat verilir. O yüzden biz Q'nun müsbet 3 olarak kabul edirik. Ve B1 Q kaydasına göre yani 3 vur 2 beraberdir 6 tapırık. 6 yazan herkese uğurlu 5 yıldız Nurhanə müəllimədən. İndi ise növbəti sual rasional ifadələrdəndir. Ve 8. sinif proqramasındandır. Əziz məktəblilər, buyurun bunu dəftərinizdə hesablayın, sadələşdirin, baxın nə alırsınız. Uşaqlar. İfadəsini sadələşdirin. Baxın, görə burada kimin söhbəti daha çox diqqətimi çəkəcək. Ama yine deyirəm, özünüz dəftərdə cavabını tapmağa çalışın. Mənə yazmasanız belə, mən sizin adınızı görməsəm belə. Banu Səfərli ortaq məxrəcə gətirək deyir. Nihat Məmmədli günün sualı olacaq, özü de nə olacaq? Super bir sual hazırlamışam. De, mənə elə gəlir ki, Nihat Bey, mənə elə gəlir ki, maraqlı bir sualdır, ama sizlərin sayəsində indi görək necə qarşılanacaq. Elnur İslam x-8 x plus 8 yazır, demək istəyir. Turanə xanım deyir ki, müxtəsər olur müəllimə. Tamam, müxtəsər olur. Və artıq cavab yazanlar var. Üzeyir Əliyev, məni də deyin, nə olar? Nicat Nəcəfov deyir ki, ortaq məxrəcə gətirək. Yaxşı. Uşaqlar deyirsə, ortaq məxrəcə gətirək. Ortaq məxrəc götürürük. Və burada x-8'i x-8'e vuranda olur x-8'in kvadratı. Diğer tarafta da x plus 8'i biz ortak mehrec götürende x plus 8'i x plus 8'e vuranda olur x plus 8'in kvadratı. Ondan sonra aziz şagirdler sadeleştirende x-8'in kvadratını açsak x kvadrat minus 16 x plus 64 orada minus 16 x ile plus 32 x olur müsbet 16 x onun o şekilde yazdım uşağlar kısa formada suretinde de x minus 8'in kvadratı alınır açıp sadeleştirende ve sonra uşağlar x minus 8 kvadratından ixtisar gelir ve gördüğünüz gibi x kvadrat plus 16 x plus 8, 64 x plus 8'in kvadratıdır ve ixtisar gelir Nurgül Ahmedova sizin yazınızı qeydə alıram sizin adınızı qeydə alıram Nurgül Hanım ve Nurgül'ün timsalında düzgün cevap yazan bütün izleyicilere aferin deyirəm. Doğru cevap x kvadrat çıx 64'dür. Uşaqlar niyə bir yazır? Mən başa düşmədim. Mən diqqətsizlik edirəm, yoxsa siz diqqətsizlik edirsiniz? Uşaqlar. Bir yazır, əksəriyyət bir yazır. Yox, yox, biz diqqətsizlik etmirik. Çünki Fidan Kerimova da Rızayı var, Roza Bağırova, Nicat Necəfov. Görürəm ki, onlar da x kvadrat çıx 64 yazıb. Buyurun, növbəti sual piramidadır. 10-cu sinif. Piramida normalda 10-cu sinif bilmirəm hal-hazırda o mövzulara çatıb ya yox deyəsən hələ çatmayıb. Amma 11-ci sinif hər halda xəttə var, bilərlər. Düzgün altı bucaq, baxın bunu kim biləcək? Çox maraqlıdır. Teşekkür ederim Deyanet Bey. Düzgün altı bucaklı piramit mi eləyəcək? Baxın burada həndəsəçi kimdir?
Bakım piramidanı bilen var mı aranızda? Piramidanı bilen var mı? Piramidanın həcmi düsturu, həcmi verilib, oturacağının tərəfi verilib. Zəhmət olmasa həcm düsturunda mənə kim kömək eləyə bilər uşaqlar? Piramidanın həcm düsturunu mənə kim yazar? Yaşar Mirzəyev, zəhmət olmasa girişdə kömək eləyin. Cavabınız ola bilər düzdür, bilmirəm. Amma əvvəl oturacağın sahəsi tapılır. Vüqar Püriyev, salamlayıram sizi. Sizi tanıyıram, yəni yaxşı qaliblərimdənsiz. Roza, es oturacaq Urhaş yazıb. Gəlin biz Rozanı cəzalandıraq uşaqlar. Çünki Roza deyir ki, Roza xanım, bu gecə o düz demir. Lalə xanım düz yazıb. Vüqar Püriyev, Pier kvadrat nədir ay bala? Üçte bir Pierre Kvadrat H, Vigar Piriyev konusunun hacim düsturunu yazmışsınız ama Lale Hanım düz yazıp. Uşaklar, Lale Hanım'ın dediği kimi piramidanın hacim düsturu üçte bir S oturacak vur H'dı. Ve o izleyici demişken birinci oturacağın sahesi tapılmalıdır. İndi zəhmət olmasa oturacağın sahəsinin tapılmasında baxaq mənə kim kömək eləyəcək? Kim oturacağın sahəsi hansı qayda ilə tapılır? Onu mənə yazacaq. Oturacağın sahəsi də 3 kökdü 3 bölü 2. Nihat Namazov tam doğru yazmamışsınız cümlənizi. Oturacağın sahəsi, değerli izleyiciler, oturacağın sahəsini mən necə tapım? Hansı qayda ilə tapım? Onu mənə kim kömək edər? 6 bıçağı a kvadrat, aha, Rəvan Bey, 6 a kvadrat kök 3 bölü 4, teşekkür ederim Rəvan Bey. Rəvan 17'nin dediği kimi, S oturacaq, çünki o 6 dənə bərabər tərəfli 3 bucaqdan ibarətdir və 6 a kvadrat kök 3 böl 4 düsturu doğrudur. Yəni ki, orada a tərəfi göstərir. Beləliklə 6 kök 3 böl 4. Yəni 2-yə ixtisar olunsa 3 kök 3 böl 2 oturacağın sahə düsturudur. İndi isə Lalə xanımın dediyi düsturda biz həcmin yerinə 6 qoyaq. Oturacağın yerinə 3 kök altında 3 böl 2 qoyaq. Vur H və piramidanın hündürlüyünü tapaq dəyərli izləyicilər. Və buradan H olur 12 böl kök 3, yəni 4 kökdə 3. İndi bundan da iş bitmir. Bizim işimiz hələ qabaqdadır. Yəni değerli izleyiciler. Buradan biz piramidanın çekme zamanı da 6 bucağı, düzgün 6 bucağı çekme lazımdı ve düzgün 6 bucağı çektikten sonra taraf 1'de bura 1 koyduk ve hündürlüğünü çekti. Hündürlüğünü biz 4 kök 3 tapdıq. Və bu nədir uşaqlar? Bu nədir bir dən burada mənə kimsə desəydi? Bu xaricinə çəkilmiş çevrənin radiusudur, elə deyilmi? Xaricə çəkilmiş çevrənin radiusu ilə tərəfə bərabərdir. Ona görə biz buradan yan tili Pifaqor teoreminə görə 48 üstə 1, 49 oradan 7 alırıq. Və düzgün cavab 7'dir. Hər birinizə təşəkkür edirəm. İndi isə uşaqlar növbəti sualdayıq. Naturaldan bir sual hal-hazırda 120 nəfər xəttə qoşulub və mən həmişə deyirəm, sid qürəylə videomuza katılan, bizi dəstəkləyən, kanalımı dəstəkləyən, videomu dəstəkləyən, yəni bəyənən izləyicilərə təşəkkür edirəm. Bu ədədlər mövzusundandır. 5-6-cı sinif sayılır. Burada hansı variant doğrudur? Yəni, Şahmır Cəlilov, ardıca Harun Abdullayev, Elşad Məmmədov. Uşaqlar artıq cavab yazıblar və hər halda düz yazıblar.
Ve değerli izleyiciler, burada böyle düz yazırsınız. Aferin size, size halal olsun değerli izleyiciler. Burada yine adet koymak lazımdır. Mesela yine bir koyak. Yine bir koyanda veyahut yine iki koyak adet koymak lazımdır. Burada başka ne demiyorlar? Ve biz yine bir koyanda uşaklar D varyantı yazır düzgün cevapta. Herhalde. Bir üstte bir üstte bir üç olur ve iki koyanda ikinin kvadratı üstte iki üstte bir yedi olur. Ve her iki halda tek edetti gördüğünüz gibi rahat suallar vermeyin Hitler. Adolf Hitler. Bir dakika size izah edeyim yoksa yüreğim partlayar. Hürmetli Adolf Hitler adlı izleyici. Asan suallar vermeyin. Nezere alın ki biz hal-hazırda 2002. ilin qəbul suallarını işləyirik. Ona nə sənin, nə mənim və heç bir müəllimin, başda mən olmaq şərti ilə özümü də daxil edirəm əlbəttə. Nəinki sənin, hətta müəllimlərin belə bu suallara asandır, rahatdır, maraqlı deyil deməyə ixtiyarı yoxdur. Çünki bu qəbuldur. Aydındır mı? Tamam. Və hər iki halda tək ədəd aldınız və 3-7 təkdir. Ona görə düz deyirsiniz, D variantı doğrudur. Və doğru cavab yazanlardan biri də Fidan xanım Kərimovadır. Onun timsalında düzgün cavab yazan hər kəs sağ olsun. Buyurun uşaqlar və hesablayın deyilir. İnteqraldır. İnteqral normalda 11-ci sinif mövzusudur. Və hesablamaq lazımdır. Yəni, bilmirəm, proqramda bunu bilən var mı aranızda uşaqlar? Bunu bilən var mı aranızda? Əslində, çətin bir şey de deyil. İnteqral 6 funksiyanın ibtidaisi Nihat Mənəfi hansı misalı deyirsiniz? Şahmardır müəllim. Hansı şah vardı bilmədim. Üzülü sayım. Adı Şahmardır. Tamam başa düşdüm. Uşaqlar inteqralda mənə kim kömək eləyər? Kim inteqral 6 funksiyanın ibtidaisini mənə yaza bilər, dəyərli izləyicilər? Cavab yazırsınız. Baxın, baxın, Sevinç Atakişiyeva nə yazıb? Nəyin törəməsi olduğunu tapırıq. 4x kub x üstü 4-ün törəməsidir. 2x x kvadratının törəməsidir. Bir ise x'in törəməsidir. Sonra da yerine 1 ve 0 koyup aldığımız cevapları çıxırıq. Cevap A variantı. Sevinç Atakişiyeva. Süpersiz. Ben sizi tanıyorum. Sizin adınız var benim yaddaşımda. Çünkü ekrana yazılıb sizin adınız diğer canlılarda. O kadar güzel Sevinç Hanım, o kadar güzel yazmışsınız ki, o kadar güzel etraflı yazmışsınız ki. Çok sağ ol. Sevinç Hanım'ın dediği kimi, integral 6 ifade bakılmalı ki neyin töremesidir? 4x kub x4'ün töremesidir. 2x x kvadratının töremesidir. Bir ise x'ın töremesidir. En azından töreme bilen adam burada beni anlayır herhalde. Ve Newton Leibniz düsturuna göre fb minus fa. Yani hanım kızın dediği kimi evvelce x'ın yerine bir koyruk olur. Bir üstte bir üstte bir minus. Sonra sıfır koyruk. Sıfır üstte sıfır üstte sıfır. Bu ikinin başı görsenir. Nece diyerler? 3 eləyir, axı bu 3-ün başıdır, 3-ün başıdır. Sevinç xanım, yanınızda dinamika qoymayın, ha, icazə vermirəm. Təşəkkür eləyirəm. Cavab 3. Növbəti sual 7-ci sinif proqramasındandır uşaqlar. Və sadələşdirin deyir, səhv eləmirəmsə elə toplumumuzda da var. Bu problem, yani bu sual uşaqlar 7-ci sinif proqramasındadır və
Muhtəsər Roma düsturlarına aiddir. Urub Açılır 123 adlı izleyici qeyd eləyir. Başqa necə kömək eləyə bilərsiniz burada? Necə giriş verə bilərsiniz? Urbaçak, tamam. Amma Vüqar Piriyev, Cəmi Kublar, fərqli düsturlarıdır. Urbaçak, Urub Açılır, Urub Açmalıyıq. Uşaqlar yazır. Ve Bəxtiyar Əliyev artık cevabı qeyd edilir. 35 akup. Bəxtiyar Əliyev, sizin adınızı ekrana qeyd edirəm ve sizin timsalınızda düzgün cevap yazan bütün mekteblilere derin teşekkürlerimi bildiririm. Bəli, bir-biri vurup açaq yox, kublar fərqi ve kublar cəmi yanaşması eləmək lazımdır burada. Birinci tərəfdən görünür ki, o üç A'nın kubu çıx birin kubudur. Ve ikinci tərəfdən görünür ki, o kublar cəmidir. Yani iki A'nın kubu üstə gəl birin kubudur. Ve 27 A kub çıx bir üstə gəl 8 A kub üstə gəl bir. Birler islah olunur ve 35 A kub kalır cevapta. Bəxtiyar Bey'in dediği kimi 35 A kub cevaptır. Buyurun. Uşaklar videoda beğen sayı hoşuma gelmir ha. Beğen sayı azdır uşaklar. Çünkü onların sayı benim heves hanımdır. Ona göre ben onların sayına çok dikkat edirim. Beğenmelerin sayına. O yüzden biraz beni heveslendirin. Yani heveslenmem çox vacib şərtdir uşaqlar. Yoxsa o like'ların sayı mənim üçün heç bir önəmi yoxdur maddi tərəfdən. Təbii ki, mənəvi tərəfdən çox böyük dəstək olur o like'ların sayı mənə. Yoxsa videom bəyənilməsə, sevilməsə niyə ardını çəkim, nə deyilmi? O yüzden mən onların sayına çox diqqət edirəm uşaqlar. Növbəti sual paralelogramdır. Adi, çok adi bir sualdır. İbtidai sinif səviyyəsində de hətta uşaqlar artık cevabı yazır. Teşekkür edirəm. Paralelogramın perimetri bilirik ki 2 vur A plus B'dir. Yani belə de danışa bilərəm veyahut şəkil de çekip göstərə bilərəm. Yani perimetri biz ibtidaidən bilirik ki bütün tərəflərin cəminə perimetr deyilir ve taraflardan biri 5'lisə karşı taraflar beraberdir. O yüzden küçük tarafa da 4 düşer. Çünkü 18'den eğer bura 5'lisə bura 5'lisə 18'den 10 çıkanda 8 ilir 2 miller onlar düsturdan gedirlər. 2 vur A plus B. Yani 5 plus B. Ona göre 5 plus B 9 olur ve 9 çıx 5 4 olur uşaqlar. Ve 4 doğru cevabdır ve düzgün cevap yazanlardan biri de Ferid Ələsgərlidir. Ferid Ələsgərli teşekkür edirəm ve söhbətlerde yazan bütün şagirdler çok sağ olun, yazan elleriniz var olsun. Buyurun. Növbəti sual uşaqlar kvadrat tənliklər bölməsindəndir. 8-ci sinif proqramasındandır. Viet teoremi mövzusundandır. Əziz şagirdlər. Burada necə rəy bildirə bilərsiniz? Yəni öz fikrinizi bir cümlə ilə necə göndərə bilərsiniz mənə? Onu yazın. Uşaqlar artık cevabı yazırlar ve toplumumuzda da var, bəli, eynən. Ama girişte bakıyorum ki bir cümle olsun, yani cevabınız var. Viyetle edek, tamam viyetle edek ama başka. X1 vur X2 beraber 2 yazıblar. Bəli, viyet yarabına göre de. Çarpaz vurmalıyıq deyirlər. Aytac niye yazıblar? Bəli, görürəm hamınızı. Çox sağ olun. Məhiyyətdin İskəndərlinin adını qeyd eləyə uşaqlar. Və yenə deyirəm, inciməyin məndən. Düzgün cavab yazanlar çoxdur. Və əsas odur ki, siz düz yazırsınız.
müəllimə sizin adınızı çəkməsə belə problem deyil. Əsas odur ki, müəllimə bunu bir izah eləyir. Əsas odur ki, müəllimə bunu bilməyən yoldaşlarımıza başa salır. Və əsas odur ki, mən ekrana yazmamışdan qabaq siz cavabı tapırsınız. Verilmiş şərtdə çarpaz vuraq izləyicinin dediyi kimi x1 vur x2 bərabərdir 2. Ondan sonra V teoreminə görə sərbəst xəttə bərabərdir o x1 vur x2. Ona görə elə Q-nu tap deyir. Ona görə elə cavab da 2 olur. Çox sağ olun. Növbəti sual 10-cu sual. Kürə daxilinə çəkilmiş piramidadır. Çox maraqlıdır. Yəni hər halda 11-ci sinif şagirdi lazımdır ki, burada mənə kömək eləsin. 11-ci sinif lazımdır burada mənə uşaqlar. Piramidadır, kürədir və kürənin daxilinə düzgün dördbucaqlı piramida çəkilib dəyərli izləyicilər. Biraz çətindir, biraz çətindir. Yəni çətin görsənər hər halda əksər uşaqlara kürə daxilinə çəkilmiş düzgün dördbucaqlı piramidadır. Düzgün dördbucaqlı piramidanın diaqonal kəsiyi verilib bərabər tərəfli üçbucaqdır və onun tərəfi kök altında 3'tür və kürənin radiusunu tapın. Çox maraqlıdır. Biraz kölgəli düşüb şəkil, amma hər halda görünür. Təkrar edirəm. Kürə daxilinə düzgün dördbucaqlı piramida çəkilib və düzgün dördbucaqlı piramidanın diaqonal kəsiyi bərabər tərəfli üçbucaqdır. Aytac Niyazova, sizin adınızı heç çəkməmişəm bəyəm. Heç çəkməmişəm qızım. Maşallah. İndi gör 21 nəfər niyə dislike verib ki? Düzmə çətindir biraz çox həssas insana. Hal-hazırda elm öyrədirəm. Hal-hazırda yaxşı bir işlə məşğulam. Ömrümü yarı eləmişəm. Amma YouTube-da heç kəsin videosuna dislike atmamışam. Atmıram da. Düzdür, like atmadığım olub. Amma dislike da atmaram. Yəni dözmək biraz çətindir. Deyək ki, kimsə dislike atırsa, əgər mənə əzab verməyə çalışırsa, o doğrudurmu? Deyək ki, mənə əzab verdin. Ey mənim millətim, ey mənim xalqımın övladı, nəsə qazandın mı? Və yaxud mənə əzab verib, məni kövrəltdinsə, nəsə qazandın mı, oğul, yaxud qızım, nəsə qazandın mı? Bəyənmirsən videodan çıx. Hökmən gərək dislike atıb məni əsəbləşdirəsən. Əsəbləşdirmirsən. Yəni ürəyimə gərək dəyəsən. Axı dözə bilmirəm. Axı çətindir. Çətindir. Bilirsiniz, çox həssasam. Ürəyim çox kövrəkdir, həddən artıq. Axı mən burada yaxşı bir işlə məşğulam. Doğrudurmu ki? Allaha xoş gedərmi? Allaha xoş gedərmi? Onda videoma niyə daxil olursan? Niyə? Əgər bəyənmirsənsə, niyə daxil olursan? Niyə daxil olursan videoma? Niyə? Güya mənə əzab verməklə nəsə qazandın mı? Güya mənim qəlbimə dəyməklə nəsə qazandın mı? Hə? Nəsə qazandın mı? Əksinə, o ki mənim qəlbimə belə toxundunsa, o ki mənim bu ürəyimdən 1600-ə yaxın video dərs gəlibsə və mən bu cür xidmət göstərmişəmsə xalqıma, millətimə, mənim kimi zəhmətkeş insanın qəlbinə dəymək asandımı? Heç də asan deyil. Bu qədər. İndi isə keçək izahımıza. Kürə daxilinə çəkilmiş düzgün dördbucaqlı piramida
Oturacağı düzgün dört bıçak olan piramidadır. De, müəlliməyə dikkatle kulağı asın. Bak bu onun diagnozu ve o beraber tərəfli üç bıçaktır. Belə. Ve bu öyle bir küre bunun haricine çekilip, koy o küreni kırmızı xətlə çekin sizin için daha yaxşı görsənsin. Ve burada elə bil ki, bunun haricine çekilmiş çevrenin radius düsturunu götürürüm. A bölü kök 3 ve kök 3 bölü kök 3 burada ve kök yattı 3 bölü kök yattı 3 cevap 1 olur. Yani izleyicilerin dediği kimi ve Yaşar Mirzayev teşekkür ederim size ve sizin adınızı ekrana kayıt ederim. Çok sağ olun. 11. suala zahmet olması geçecek uşağlar. Kvadrat kökler mevzusundandır. Ve ifadesinin kıymetini tapın deyilir. Yani 8. sınıf sayılır. İfadesinin kıymetini tapın deyilir. Elşad Bey, axı mən hamısının adını yaza bilmərəm. Uşaqlar, bəs burada cavab nədir? 38-ci sualda. Yaşar Mirzayev A kvadrat çıx B kvadrat deyir. Birinci tərəf kvadratlar fərq edir. Mehman Mehdiyev qeyd eləyir. Təşəkkür edirəm Mehman Mehdiyev. Sizi də tanıyıram. Adınız ekranıma gəlib. Nuray Quliyeva kvadratlar fərq edir. Nicat Nəcəfov A kvadrat çıx B kvadrat yazır və artıq cavab gəlir. Vüqar Piriyev mənfi 11 bölü 3 ama Gülnaz Babayeva 11 bölü 3 yazır. Bilmirəm. Əslində cavab nədir? Gəlin baxaq. Yoldaşlarınızın dediyi kimi A kvadrat çıx B kvadrat birinci tərəf. Ve kök altında olan, bak bu ədədi düzgün olmayan kəsrə çeviririk. 9'da 49 olur elbette ve sonra 9'un kvadratı 81, 4 kökte 5'in kvadratı 80. Ve mənfi 11 bölü 3 doğru cevaptır. Leyla Məmmədova, sizin yazınızı gördüm ve yazanlardan biri de sizsiniz ve bütün yazan uşaqlar elleriniz var olsun. Buyurun. Bu sual da aslında maraqlıdır uşaqlar. Deyir, bu sistemin neçə əhli var? Bu da maraqlıdır. Çox maraqlıdır. Baxın, çox diqqətlə baxıram ekrana hal-hazırda. Ve en birinci düzgün cevap kim yazacak? Gəlin baxaq. En birinci düzgün cevabı baxın kim yazacak? Bakın, bakın, bakın. 50 yoxdur, 50 yoxdur, 50 yoxdur. Boş soxluq yoxdur, 50 yoxdur, 50 yoxdur. 50 yoxdur, 50 yoxdur. Ola bilməz, 50 yoxdur. Hamısı boş soxluq, 50 yoxdur. Kenan Dolxanov. Bak, o düz yazıb. Niyə 50 yoxdur? 50 var. Təşəkkür edirəm, Kenan Bey. İstəyirəm, biraz qəribədir, ama hər halda. Uşaqlar, yox, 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 yox. İndi sizin hamınızı cəzalandıraram. Həlli yoxdur, nədir ay bala? A, Sevinç. Atakişiyeva, bayaq inteqral için o qədər gözəl izah vermişdiniz ki. Vay, baxmadım, baxmadım, düz deyirsiniz. Üzr istəyirəm, yox, yox, Kənan düz yazmayıb.
Canan hel, sonsuz sayda helli yazıp üzür istəyirəm. O kadar heyecanlıyam biraz. Bağışlayın. Bəli, düz deyirsiniz uşaqlar. Həlli yoxdur, düz deyirsiniz. Biraz halım olmadı da ona göre. Bağışlayın. Həlli yoxdur, düz deyirsiniz uşaqlar. Və Sevinç xanımın yazdığı kimi qaydanı hamınız bilirsiniz maşallah. A1 böl A ki bərabərdir B1 böl B ki fərqlidir C1 böl C2 olmalıdır. Bəli, Dəyanət Bey, bəli. Dəyanət İsmailov sizin adınızı qeyd elədim. Və başqaları da yazır, ha, təkcə Dəyanət yazmır, maşallah. 120 üzəri insan var hal-hazırda xəttə. Maşallah, çox sürətlə də yazırsınız, mükəmməlsiniz. Qayda budur, bəli, burada əmsallar nisbəti gördüyünüz kimi 7 böl 7 bərabərdir 8 böl 8 bərabərdir 5 böl 3 bərabər deyil 5 böl 3. Yəni bu münasibət doğru olduğu üçün İlkin Dadaşov, bəli İlkin Dadaşov sizin adınızı yazıram. Bəli İlkin Dadaşov, başqaları da düz yazır, incimeyin. Əsas odur ki siz özünüz maşallah düz tapırsınız. Buyurun, növbəti sual 9-cu sinif proqramasından da uşaqlar. Və paraboladır. Gördüyünüz kimi parabolanın təpə nöqtəsinin koordinatları məlumdur. Və parabola ordinat oxunu 0, mənfi 9 nöqtəsində kəsir və parabolanın tənliyi soruşulur. Qulam Zeynalov. Ay qulam, deyir, düz deyirəm. Laf yaxşı deyin, deyin, qulam Zeynalov. Uşaqlar çoxdur, ona görə incimeyin. Baxım, Azəri Türk nə yazıb? Mənfi x plus 3-ün kvadratı yazıb. Rəvan bəy x plus 3-ün kvadratı çıx 9 yazıb. İndi gözləyin, mən o Rəvanı bir dənə cəzalandırım. Bayaqdan bəri mənimlə deyinir ki, mən də düz yazmışdım deyir, amma bayaq ona aydın aslında yazmışdım. Düz yazanlarda. A bəndi deyil, yox. A bəndi deyil, A deyil uşaqlar. Düzü, biraz bu şəkli kəsəndə variantlar görsən de, bəzi variantlar. Amma xeyir C de deyil. Orada C de deyil. Gəlin baxaq əslində nədir? Deməli, biz bilirik ki, parabolanın tənliyi budur. Yəni 9-cu sinif proqramasında keçirsiniz. X çıx M-in kvadratı üstə gəl N. M, N onun təpə nöqtəsinin koordinatlarıdır. Yəni M təpə nöqtəsinin absisi, N isə ordinatıdır. Bu nöqtə isə bizə kömək eləyir ki, bu nöqtənin koordinatları, yəni 0, mənfi 9 nöqtəsi bizə kömək eləyir ki, biz anı tapaq. Aydın da mən 50 yolun yazıram, yəni uşaqlar. Mənfi 9 bərabərdir A vurulsun 0 çıx mənfi 3'ün kvadratı. Yəni mən 50 yolun yazıram. Aydındır mı dəyərli izləyicilər? Və N-in yerinə də 0 yazıram. Və beləliklə 9 A bərabərdir mənfi 9 və A-nı mənfi 1 tapıram. Yəni 50 yolunun yazılması tələb olunursa bu formada cavab kartına qeyd olunmalıdır, əziz şagirdlər. Y bərabərdir A vurulsun, yəni mənfi 1 vurulsun. X çıx M'in kvadratı, yəni X üstəgəl 3'ün kvadratı plus N, yəni plus 0. İndi biz 0'ı yazmırıq və bu cavabdır. Yəni əslində görsənən variantlardan heç biri düzgün cavab deyil, dəyərli izləyicilər. Görsənən variantlardan heç biri və o yüzden və düzgün cavab yazan izləyicilərdən biri də Cəfər İbrahimov. Sizin adınızı qeyd eləyirəm. Təşəkkür eləyirəm hər birinizə. Elvin Məmmədov, sizi salamlayıram. Elvin Məmmədov, sizi salamlayıram və sizə öz dərin təşəkkürlərimi bildirirəm. Sağ olun, var olun. Çox sağ olun. Və uşaqlar, növbəti sual
mevzusundan da normalde vektörler 9. sınıfta ama bu fezada vektörlerde. Fezada vektörlerde yani 10. sınıf vektörü sayılır ve çok asandı. Zahmet olmasa burada bana kömeleyebilirsiniz mi? Aziz şagirdler. Vüsale Memmedli, aleyküm salam. Ayda Hacıyeva, her vaxtınız xeyir. Uşaqlar, bu vektorlar cəmin mütləq qiymət. Elnur İslam, x1 üstə x2, Elnur İslam, super. Elnur İslam nə gözəl izahı ilə yazıb, maşallah. Mən hələ cavabı açıqlamamışam. Əziz şagirdlər, düzdürmü? Mən hələ cavabı açıqlamamışam. Siz bunu dəftərinizdə tapın. Hə, tapın. Mən sonra izah eləyəndən sonra gördünüz ki, düz çıxdı. Bax, o dəftərinizdə mənim adıma bir plus qoyun. Xahiş edirəm. Vektorların cəmi uyğun olaraq koordinatlar toplanılır. 2 nöqtə virgül 3, yəni birinci ilə birincini toplayırıq, ikinci ilə ikincini və üçüncü ilə üçüncünü toplayırıq. Ondan sonra A plus B vektorunun mütləq qiymətini tapırıq. Yəni Elnur bəyin yazdığı kimi kvadratlar cəmi, bəli, kvadratları cəmi, yəni 2-nin kvadratı, üstəgəl 3-ün kvadratı, üstəgəl 6-nın kvadratı. Və 4 üstə 9, 13 üstə 36 eləyir 49 və düzgün cavab 7-dir uşaqlar. 7 yazan bütün şagirdlərə uğurlu bir 5 ulduz. Buyurun, 42-ci sual maraqlı sualdır. Funksiyanın maksimumunu tapın deyilir burada. Əslində uşaqlar, deyə bilərsiniz mi bu hansı mövzudandır? Funksiyasının maksimumunu tapın tələb olunur. 11-ci sinif proqraması sayılır normalda. Törəmə yazırlar Hacı Elinur. Sevinc Məmmədova da törəmə deyirlər. Bəli, törəmədir uşaqlar. Törəmənin tətbiqidir. Gəlin törəmə tapaq. İlk öncə onu sadələşdirək. Törəməni kimsə mənə yaza bilər mi? Zəhmət olmasa. Bilirəm, söhbətlərdə riyaziyyatı yazmaq çətindir, amma maşallah yazırsınız. Burada törəməsini kim yazar mənə? Sonra böhran yox. Bəli, Vüqar Piriyev, doğru deyirsiniz. Bəli, doğru deyirsiniz. Törəmə 11-ci sinifdir və kimsə bunun törəməsini mənə yaza bilər mi? Zəkə Rahimov, heç əsəbləşməyin, saymırsınız. Uşaqlar mənə elə danışırlar, elə bil düşmənəm mən bunlara, ilahi. 6x kvadrat 18x 12. Təşəkkür edirəm, Aysun xanım. Bilirsiniz uşaqlar, hal-hazırda mən necə də özümü toparlayıb canlını aparıram. Hal-hazırda bilirsiniz özümü necə toparlayıram sizə xatir. Bilirsiniz ürəyim nə qədər ağrıyır. Biraz narahatam o. Stresdir canlı yayın aparmaq. Amma sizə xatir özümü toparlayıram. Həddən artıq çox toparlayıram. Həddən artıq. Yəni çox çətindir dözmək bu qədər. Törəməni tapdıqdan sonra sıfıra bərabər eləyirik. Və gəlin 6-ya bölək. Və gəlin onun sıfırlarını tapaq. Və ondan sonra ədəd oxunda qeyd eləyək. Və işarələri araşdıraq. Əlbəttə, işarələri araşdıraq.
Və ikidən sağda törəmə özünü necə aparır? Müsbət, bir iç arasında mənfi, birdən solda müsbət. Və ne demişler? Törəmə öz işarəsini, öz işarəsini müsbətdən mənfiyə doğru dəyişirsə, o maksimum nöqtədir uşaqlar. Bir maksimum nöqtədir, amma o bizdən maksimumu istəyir və biz maksimumu tapmaq üçün uşaqlar maksimum nöqtəni funksiya 9 üstəgəl 12 çıx 3. Yəni ki 2 alınır burada doğru cavab. 2-dir uşaqlar. Amma maraqlısı oradadır ki, uşaqlar bu deyəsən sizin yoldaşlar bəlkə bu 2-ni götürür. Amma bu 2 deyil ha. Bu 2 deyil. Cavabdakı 2 bu 2 deyil. Və bunu bir dənə sizə tapşırıram. O maksimum deyəndə uşaqlar, maksimum deyəndə bu maksimum nöqtə bir özü maksimum nöqtədir. Başa düşürsünüz? Maksimum nöqtədir. Onu aşağıda da yazmışam. Yəni o biri aparıb funksiyada yerinə qoyanda 2 alınır. Aydındır mı? Bəli Aysun xanım, yerinə qoyanda 2 alınır. Yəni cəmaət elə bilməsin ki, bizim təqdim elədiyimiz 2 Aysun xanım, bizim təqdim elədiyimiz 2, yəni bunlar x1 ilə o bizim təqdim elədiyimiz 2 f1-in qiyməti olan 2-dir. Başa düşdünüz? Bax f1-in qiyməti olan 2-dir dəyərli izləyicilər. Buyurun. 43-cü sual. Bərabərsizliyinin ən böyük tam həllini tapın. İkini harada qoyub tapdıq? Sevinç xanım, Sevinç xanım, bir dəqiqə gözəl qızım, bir dəqiqə deyim. Bu 2 var ha, bu 1 ilə 2-ni tapdı ya, x 1 ilə x 2-ni törəmənə tapıb 0-a bərabər elədi ya. Bu 1 oldu maksimum nöqtə. Bilsən niyə maksimum nöqtə oldu? Çünki qaydadır. Törəmə hər halda keçmişsən. İnteqralı bilən adam bunu da bilər. Törəmə öz işarəsini müsbətdən mənfiyə doğru dəyişdiyi üçün, müsbətdən mənfiyə doğru dəyişdiyi üçün o maksimum nöqtə sayılır. Amma mənfidən müsbətə dəyişəndə minimum sayılır. Minimum nöqtə sayılır. O bir maksimum nöqtədir. Ona görə o biri aparı funksiyada yerinə qoyub biz maksimumu əldə edirik. Tamam. Uşaqlar, bu üslü bərabərsizliyidir və 10-cu sinif proqramasındandır. Nəinki 10-cu sinif, elə buna normalda 6-cı sinif şagirdi də cavab verə bilər. Burada mənə girişdə necə kömək eləyə bilərsiniz? Girişdə. Girişdə zəhmət olmasa. Uşaqlar, tamam, cavab yazırsınız. Aydındır. Ama girişte necə kömək eləyə bilərsiniz? Solda kəsri tərsinə çevirib. Bəli, Nur İslam, bəli. Təşəkkür edirəm. Düzgün kəsrə çeviririk. Rəvan yazır. Hər tərəfi 5-də 2-yə bölürük. Aha, super. 5'teki bölürük yani orada 125 böl 8 buradan bütün tavşılara agronlu salam olsun Zeki Rahimov yazır ve böyle uşaqlar deyir ki düzgün olmayan kəsrə çevirək 8 kalır 15 vur 8 120 üstə gəl 5 125 Və orada 8-də 125, 5-də 2 üzəri mənfi 3-dür, aydın məsələ. 5-də 2-lər C-dir, düzdür mü uşaqlar? 5-də 2-lər gedir, bir dənə burada mən istəyən şeylər nə olur uşaqlar? Onu bir dənə yazsaydılar, çox gözəl olardı. Mənim istədiyim bir cümlə var bu məqamda. İstədiyim bir cümlə var bu məqamda. Bu məqamda. Bax bu məqamda sizi gözləyirəm. İstədiyim bir cümlə var. İstədiyim bir cümlə var.
Şare Dəyişir, Aysun xanım yazır. Vahiddən kiçikdir Vüqar Piriyev deyir. Bəli, mən onu istəyirdim. Leyla Ələkbərli birdən kiçik olduğu üçün Şare Dəyişir. Leyla xanım Ələkbərli və onun kimi başqaları da yazır maşallah. Tamam. Düz deyirlər uşaqlar. Qüvvətin əsası 0 və 1 arasında olanda, 0 və 1 arasında olanda işarə mütləq dəyişir. İşarə mütləq dəyişir. Çünki qüvvətin əsası 0 və 1 arasındadır. Amma birdən böyük olanda yox, olduğu kimi qalır. Və mənfi 3-dən kiçiklər içərisində əlbəttə ki, ən böyük mənfi tam həll, yəni ən böyük daha doğrusu tam həll mənfi 4-dür. Və mənfi 4 yazan bütün şagirdlərə afərin deyirəm. İndi isə buyurun 17-ci suala keçirik. Sadə bir sualdır. 7-ci sinif səviyyəsindədir. Teplakot 2 liman arasındakı məsafəni 60 km saat sürətlə 2,5 saata getdi. 6-cı sinif proqramasındadır. 50 kilometr böl saat sürətlə neçə saata gedər? Acıyır Elnur, inşallah. Ters mütənasib, super, Vüqar Piriyev, bəyəndim. Amma sizin adınızı çəkirəm də, hər dəfə onsuz da. Maşallah, Qulam Quliyevin adını gəlin ekrana qeyd eləyək. Çünki düzgün cavab yazan yoldaşlardan biri də odur. Qulam Quliyev, təşəkkür edirəm. Afərin sizə. Bəli, uşaqların dediyi kimi tərs mütənasibliyi var burada. Yəni 60 km saat sürətlə 2,5 saata gedirsə, o sürətini azaldırsa, mütləq onun zamanı artır. Və burada tərs mütənasiblik var. Yəni üzbəüz 5, yəni 150 və burada 150 böl 50 x bərabərdir 3 alınır. Çox sağ olun. Növbəti sual uşaqlar. Hal-hazırda 135 nəfər canlı yayındadır. Yəni bu bir dərs kanalı üçün deyərdim ki, maraqlı bir nəticədir. Yaxşıdır uşaqlar. Katıldığınız üçün təşəkkür edirəm. YouTube'da canlı yayın ders kanalları belə de çok açmır, öyle değil mi? Deyəsən ancaq bizim kanalda daha aktivdir canlı yayınlarda ve adam da var ha, tək deyilik, yani az deyilik. Yüzləri insan olur həmişə canlılarımızda en azı. Yaxşı neticədir, sayənizdə, sayənizdə. Bərabərsizliyin ən kiçik tam həllini tapın. Burada ne fikriniz var? Uşaqlar artıq cavabı yazırlar. Nurana Şərəfiddinova, əleyküm salam. Sağ tərəfi sıfıra bərabər edir. Müxtəlif rəylər gəlir, müxtəlif cavablar gəlir. Burada bilirsiniz, normalda şagird bilir ki, x çıx 4'ün modulu ya x çıx 4'dür, ya da 4 çıx x'dir. Elə deyil mi uşaqlar? Yəni, bizdən soruşsalar ki, x çıx 4'ün modulu nədir? X çıx 4'ün modulu ya x çıx 4'dür, ya da 4 çıx x'dir. Elə deyil mi uşaqlar? Əgər x 4'dən böyük bərabərdirsə, x çıx 4, 4'dən kiçik bərabərdirsə, 4 çıx x. Yəni, biz bunu həqiqədədlərdən bilirik, dəyərli izləyicilər. O yüzden biz x çıx 4'ün modulunu ilk önce olduğu kimi açırıq. Ama bir şərtlə altta bunun yani 4'ten büyük beraber olduğunu qeyd eləyirik. Da alınır ki x büyük beraberdir mənfi 6 ve x büyük beraberdir 4 alınır. Bu birinci tərəf. İndi ikinci tərəfi gəlin işləyək. Bu birinci tərəf. İkinci tərəf x çıx 4'ün 0'dan kiçik bərabər olan məqamıdır. Yəni 4'dən kiçik olanlar əksi kimi açılır.
Demek birinci de iki demek. İndi deyik uşaqlar. Deməli, 2 bölü 3'dən 4'e, digər tərəfdə isə 4'dən böyüklər aldıq cavabda. Və belə çıxır ki, burada 2 bölü 3'dən sonra ki, bütün ədədlər cavabdır. Çünki biz onların birləşməsini qəbul edirik. Və sizin yazdığınız kimi Ayda Hacıyeva, təşəkkür edirəm. Demek burada 2'de 3'den 4'edir, ama burada ise 4'den büyüklerdir. Yani biz onların birleşmesini nezere alsak bir doğru cevaptır. Yani bu aralıkta yerleşen en kişi tam ədəd biraz birdir. Ders mənim siz biraz uzun yazdınız. Həlli yoluyla yazdım. O yüzden böyle uzun görsəndi. Ama əslində x beraberdi biri daha da şey nədir o gölmək olur. Yani şifahi de görmək olur. Ve düzgün cevap yazan izleyicilerden biri de Mahir Bağırov'dur. Onun adını ekrana qeyd edirik. İndi, yani düzgün cevap yazan izleyicilerden biri de odur. Çok sağ olun. Uşaklar, növbəti sual trigonometriyadır. Bəli Aytaç Hanım, bəli gördüm cevabınızı. Aferin size. Ve növbəti sual 10. sinif programmasıdır. Yaşar Mirzəyev, sizin adınızı ekrana yazmışam. Yorumlarda da həmişə sizi görürəm. Sizin yorumlara cavab da, yanıt da verirəm. Necə deyərlər? Yanıtlayıram. İndi isə burada mənlə davalaşırsınız ki, birinci mən yazdım. Yaşar Mirzəyev, mənlə dava eləyirsiniz. Axı biz dostuq. Sizi tanıyıram. Uşaqlar, burada necə kömək eləyə bilərsiniz mənə zəhmət olmasa? Trigonometriyadır. K'nın hansı qiymətində eynilik olar? Burada bilmirəm kim mənə kömək eləyə biləcək. Yəni 10-cu sinif proqramasıdır hal-hazırda. 10-cular deyəsən trigonometriyanı artıq başlayıblar. Bəli, sizin dediyiniz kimi sol tərəfdə A minus B, A plus B gedir. Bəli, sol tərəfdə A minus B, A plus B olaraq vuruqlara ayırdıq. Və bu isə trigonometriyanın birinci eyniliyinə görə 1'e bərabərdir. Burada isə kosinus 2 alfanı, yəni 2 qat bucağın düsturları mövzusunu inşallah keçərsiz, bilərsiz. Kosinus kvadrat alfa çıx sinus kvadrat alfadır. Və burada değerli ikinci mühterize kaydaya uygun olarak menfi kosinus sol tarafta sonuçta 2 sinüs 6x kosinus 6x kalmış olur. Kan düsturlarına göre. Yani bakın ben sizin için etraflı izah edeyim. Sinüs 2 alfanı tanıyan yoldaşlar bilir ki, yani ezber bilirler uşağlar. 2 sinüs alfa kosinüs alfadır. Ona göre 2 sinüs 6x kosinüs 6x sinüs 12x'dir onun bağlanışı. Sadece sinüs tek funksiyadır. Ve sinüs mənfi sinüs 12x'i sinüs mənfi 12x kimi yazmak olur. Ve onun da sinüs kx'a beraber olması artık k'nın mənfi 12 olması demektir. Geçen sualdı, geçen sualdı. Ve düzgün cevap yazanlardan biri de Halide Salahova'dı. Yani onun adını yazdım. O da sizin gibi bir halkımızın evladıdır. Hiç incimeyin benden uşaqlar. İnciyirsiz. Logaritma 10. sinif programmasındandır. Ve aslında bu sadə sualdır. Məsələn, bu il buraxılış ola bilər.
Aydalcıya var mənim planımda 9-cu sinifler için var. Görə neyin eyirik. Burada mənə necə kömək eləyə bilərsiniz? Bəli, günün sualı olacaq. Bəli, Üzeyir Əliyev, bəli olacaq. Canlı yayın axırına qədər dözə bilsəm inşallah. Burada girişdə zəhmət olmasa kömək eləyə bilərsinizmi? Üçün kvadratı yazın, qabağa gətirin ikini. Sadiq Cəfərov, təşəkkür edirəm. Uşaqlar, riyaziyyatı həqiqətən söhbətlərdə yazmaq çox çətindir. Çox çətindir. Riyaziyyatı söhbətlərdə yazmaq həqiqətən çox çətindir. Sizə halal olsun. Sadiqin dediyi kimi, giriş buradandır. Yəni, 9-a biz 3'ün kvadratı kimi baxsaq, oğlanın dediği kimi 2 gəlir qarşıya, çünki bu onun xassəsidir, bu onun özəlliyidir. Yəni bu 2 mütləq belə deyək qarşıya keçə bilər. Mövzunu keçməyən yoldaşlar inşallah keçib öyrənər. Və 2'nin tərsidir, yəni belə desək. Və onu biz 1 böl A-1 cevabını veririk ve düzgün cevap yazan bütün izleyicilere halal olsun deyirəm. Yazan elleriniz var olsun. 21. sual. Doğru beraberliği gösterin. 7. sınıf programasındandır. Aydı Hanım Hacıyeva, WhatsApp grupları ne mənada deyirsiniz? Ödənişli mi? Sekizinci sualda doğru beraberliği gösterin deyir. Bəli, Ümit Bey, buradasınız. Ümit Bey, siz mənim birinci qalibim olmuşsunuz. Ama ikinci qalib başkasını istəyirəm. Amandır, ikinci dəfə yenə siz birdən taparsınız. Qorxuram. Şuralar artık düzgün cevap yazırlar ve bölünəndə bəli, üstler çıxılır. Tamamıyla doğrudur. A bəndi 10, A üzeri 10 olmalıydı. Ama C bəndi düz deyirsiniz uşaqlar. Çünki qüvvətlərin vurulması zamanı qüvvətin əsası. O yüzden C variantı doğrudur. Maşallah o kadar sürətlə yazırsınız. Və Eyyub Əliyev sizin adınızı yazdım. Yəni bəxtəbəxtdir. Kimin adı geldi? Bəxtəbəxt bir oyun kimi de bizim ekrana yazılan adlar. Yani düzgün cevap yazanlardan kimin adı gelir? Buyurun, 49. sual artık günün sualına dəqiqələrimiz kalır. Aydı Hanım Hacıyeva. Mən online ders geçib, qoy bir dəqiqə bunu deyim. Online riyaziyyatı birinci keçmək həddən artıq çətindir, Ayda xanım. 3 ildir YouTube'dayım, 3-cü ildir və bütün imkanlarım da var. Planşetim de var, telefonum da var və ən yaxşı planşetim de var, qələmim de var. Online keçə bilərəm, amma keçmərəm kızım, keçmərəm. Çünki həm riyaziyyatı online keçmək çox çətindir, həm də bunu mən həmişə öz göndərilərimdə də qeyd eləmişəm. Ehtiyacım olsa belə eləmərəm. Çünki həm çox çətindir, həm də zamanın, necə deyərlər, çətin bir zamana düşmüşük deyə o fürsətdən istifadə etmərəm. O hərəkəti etməmişəm, etmərəm də. Online heç vaxt riyaziyyatı keçmərəm. Yenə deyirəm, profesional tərəfdən profesionalam. Onu heç kəs çata bilməz mənə. Çünki en çok video koyan adam mənəm, en çok canlı yayın aparan mənəm, ona mənim o profesyonallık tərəfdən o məndə bütün müəllimlərdən çoxdur, belə deyim. Ama eləmərəm, kızım, eləmərəm. Çünki olmaz. Buyurun, 49-cu sual. Uşaqlar artık cevabı yazılar, düz deyirsiniz, 6'dır. İcazə verin, mən deyim niyə bu 6'dır.
Burada bu çağların beraberliği veriliyor. Alfa. Burada bir de şey ne var? Yani uygun bucaklar var. Burada alfa yazılması lazımdı. Çünkü bura uygun bucaklar beraberdi. Aydın değil mi? O yüzden ora alfa yazılması lazımdı aşağıya. O çıkardı bura niye alfa yazdı? Çünkü çarpaz bucaklar beraberdi. Ona göre de ora alfa yazılması lazımdı. Aydın değil mi? Ve bu üç bucak yoldaşlarınızın dediği kimi beraber sayılır. O yüzden BC'ni tapın cevap 6'dı uşaklar. Ve 6 yazan yoldaşlardan biri de bakın bakın kimdi? 6 yazan yoldaşları kimin bəxti gələcək? Zaur İmanovun qoy adı gəlsin, yoxsa o mənlə dava eləyəcək. Çox sağ olun. İndi isə növbəti sual, 23-cü sual trigonometrik dərinlikdir. Və dərinliyi həll edin deyir uşaqlar. 10-cu sinif proqramasındandır. Gülüm hanım, gülüm gördüm. Gülüm, yay kursunda tanış olmuştuk. Salamlayıram seni, güzel kızım. Xüsusi halda Cəfər İbrahimov qeyd eləyir və Aysun xanım artıq cavabı qeyd eləyib və Vüqar Piriyev də cavabı qeyd eləyib və Rəvan Şiraliyev də xüsusi halda bu yazıb. Tamam. Rəvan Şiraliyev herhalde. Sıdır ama herhalde şıda. Xüsusi halda yazıb bu ve bəli xüsusi halda ve kosinusun argumentinin xüsusi halda diye 2 pikaya beraber yazılması lazımdır. Mövzunu geçersiz bilersiniz inşallah. Buyurun. 24-cü sual. Uşaqlar bu 34 ve 35 dersinde ben unutmuştum qeyd eləməyi. Buyurun. Düzbucaqlı üçbucağın iti bucağı 30 dərəcədir ve kiçik kateti 2 cm. Bu gələ bilər bu il. Bu il buraxılış ola bilər bu sual. Bunu qeyd edeyim. Çünkü hissiyatım hətdən artıq böyükdür ve bunu hiss elədim canlı yayımlarımda ve kanalımda ehtimallarımın dəfələrlə şahidi olmuşuz. Buraxılış ola bilər bu il. Burada nə fikriniz var, dəyərli izləyicilər? Burada mənə necə kömək edə bilərsiniz, dəyərli izləyicilər? Məhiyyəddin İskəndərli de cevap yazır, Ümid Bey de cevap yazır ve başka cürə necə yaza bilərsiniz mənə öz fikrinizi? Cəfər Məmmədov, riyaziyyatı online. Allah. Mən heç nə deyə bilmərəm sizə. İnşallah səbirli olun. Riyaziyyatı online, yenə deyirəm. Keçmək qeyri mümkündür. Kim keçirsə deməli elə belə. Çətindir. Ya gərək tək-tək keçəsən, ya da ki həddən artıq. Burada Cəmilə Namazova qaydanı qeyd edilib. Fərid Ələsgərlə səni indi mən cəzalandırıram, bilərsən. A plus B plus C böl 2 yazmışsan Fərid Ələsgərli, amma Cəmilə Namazova qaydanı düzgün göndərib. Təşəkkür edirəm Cəmilə xanım. Düzbucaqlı demək iti bucağı 30 dərəcədir və təbii ki onun kiçik kateti 30 dərəcə bucaq qarşısında duran katetdir və digər katet 60-ın qarşısında duran katetdir və 60-ın
Karşısında duran katet, 30'un karşısında duran katetin kökte 3 mislidir. Ona göre bura olur 2 kökte 3. Ama hipotenüs, belli hipotenüs 4 eliyir. Eyyub Aliyev düzgün gelirse. Çünkü 30'un karşısında duran katet hipotenüsün yarısıdır. Ona göre hipotenüs 4'tür. Ve Cemile Hanım'ın dediği kaydaya esasen, ile tek Cemile yok, başkaları da düz yazıp A plus B minus C böl 2'de. Yani A ile B katetler ama C hipotenüzde. İki ile iki ihtisar olunur ve kök altında 3 minus 1 doğru cevaptır. Uşaklar 25. sualı da yazın ve günün sualına çok sayılı dakikalarımız kalır. Bilirim ki sevirsiniz günün sualını. Düz bucağının bir tarafı diğerinden 3 defa büyüktür. Perimetre 32'dir ve düz bucağının sahesini tapın. Beşinci sual, yani sonuncu sualımızdır. Emin Heybatov 32 yazıp, Sevinç Hanım da yazır. Gülnaz Babayeva 64 yazır. Şahmar Cəlilov 4 yazır. Mehiyettin 48 yazır. Fidan Məhərrəmova 192 niye yazıp görəsən? Geniz. Geni de buradadır. Geniz. Tamam, olsun siz diyen. Uşaqlar bir tərəf digərindən 3 dəfə böyükdür. Əgər biz eninə x, uzunluğuna 3x qoysaq, belə düz bucaqlıdır. Qarşı tərəflər bərabərdir. Və bütün tərəflərin cəmi, yəni 8x bərabərdir 32 və x bərabərdir 4 alarıq. X 4-dürsə düz bucaqlının sahəsini tapın. Yəni ki, tərəflər uzunluğu isə 3x-dir deyə olur 12. Və sahə A vur B bərabərdir 4 vur 12 bərabərdir 48 olur. Və 48 yazan izləyicilərdən biri də baxay kimdir? Baxay kimdir? Kimin adını götürək ekrana? Can Polat Novruzlu. Onun adını götürək. Tamam, bitirdik qəbulumuzu uşaqlar. İndi mənə qulaq asın. Qulaq asın mənə. Ekrana mən artıq növbəti səhifədə günün sualını yerləşdirmişəm. Günün sualına keçmədən öncə söhbətlərdə olan bütün izləyicilərə bir daha təşəkkür edirəm və onu qeyd edeyim ki, günün sualında yalnız və yalnız, yalnız və yalnız, çox xahiş edirəm, yalnız və yalnız məktəbli iştirak eləyə bilər. Yalnız və yalnız məktəbli, yalnız və yalnız məktəblilərə aiddir. Uşaqlar, günün sualında bir neçə saniyə sonra deyim, bir iki dəqiqə sonra günün sualı sizlərə təqdim olunacaq. Yəni maraqlı bir sualdır, normaldır. Yəni demirəm burada olimpiadikdir, yuxarı sin, yəni normal bir sualdır. 8-ci sinif deyərdim hətta, ya 8-9-cu sinif şagirdi də hətta, ya 8 yaza bilər. Çox xahiş edirəm, yalnız və yalnız məktəbli oldu mu uşaqlar? Və ən birinci düzgün cavab yazan izləyici mənim qalibim olacaq. Amma ən birinci xahişim, tələbim, tapşırığım odur ki, sual yalnız özünüzün zəhməti olmalıdır. Yalnız özünüzün. Sualın həllini evdə
Böyük bacınızdan, qardaşınızdan və yaxud müəlliminizdən, valideyninizdən kömək ala bilmərsiz. Əgər kim kömək alıb onu mənə yazacaqsa və mən onun adını qalib kimi elan eləyəcəyəmsə, o qəti doğru olmayacaq. Məni aldatmış sayılacaqsınız. Aydındırmı? Məni aldatmış sayılacaqsınız. O yüzden çok xahiş edirəm, çok xahiş edirəm, cavabı tapan yalnız öz zəhmətinə, aydındırmı? Öz zəhmətinə yazsın. Oldu mu uşaqlar? Halalcasına, oldu mu? Məni aldatmış sayılmayın, günahınıza girməyək. Hazır mısınız? Baxaq, kimlər hazırdır günün sualına? Hal-hazırda 120 nəfər. 120 nəfər var burada. Hazır mısınız uşaqlar günün sualına? Yanınızda dəftər və qələm var mı? Yanınızda dəftər və qələm var mı? Əslində 8-9 deyirəm, biraz 10-cu siniflər də lazımdır. Bizdə mənə elə gəlir 10-cu sinif lazımdır o suala cavab vermək üçün. Çünki, tamam, başladıq. Sual gəlir. 1, 2, 3. Sualımız gəldi uşaqlar. Buyurun. Həndəsədir. Şəkildə gördüyünüz A, B, C üçbucağı bərabər tərəfli üç bucaqdır. ABC üç bucağı bərabər tərəfli üç bucaqdır. Gördüyünüz kimi D1, D2, D3 düz xətləri paralel düz xətlərdir. D1 və D3 düz xətləri arasındakı məsafə 12, D3 və D2 arasındakı məsafə isə 3-dür. Sual: ABC üçbucağının sahəsini tapın. Buyurun, vaxtınız gedir. Yalnız və yalnız məktəbli, çox xahiş edirəm. Ekrana çox diqqətlə baxıram. Düzgün cavabı görən kimi açıqlayacağam. Və özüm də izah edəcəm bu sualı uşaqlar. Özüm də izah edəcəyəm. Buyurun. Xeyr uşaqlar, sizin yazdıqlarınıza mən çox diqqətlə baxıram, danışmaq istəmirəm. Çünki izləyirəm. 36 niyə yazır bu millət? Yox, yox, 36 deyil uşaqlar. 36-nı oradan gətirdilər bunlar. Yox. Uşaqlar, yalnız məktəbli, çox xahiş edirəm, yalnız məktəbli. Yalnız məktəbli cavabı tam formada mənə yazın, çox xahiş edirəm. Yalnız məktəbli və... Mən diqqətlə baxıram uşaqlar. Yox. Baxıram, mən belə əlimlə tutmuşam hətta. Ki yavaş-yavaş səbətlərə baxıram. Yox, yox, yox. Hələ ki ekran, hələ ki cavabınız yoxdur. Yox, düz yazmamışsınız uşaqlar. Yox, 75 kökdə 3 də deyil. Yox. Bax, mən əlimlə saxlayas... Yox, düz deyil. Düz deyil. Düz deyil. Düz deyil. Çox diqqətlə baxıram, izləyirəm.
Sorğuda yalnız və yalnız məktəbli iştirak eləyə bilər. Çox xahiş edirəm, sorğuda yalnız və yalnız məktəbli iştirak eləyə bilər. Cavabı mənə sadələşmiş şəkildə yazın, xahiş edirəm. Amma yazdıqlarınız içində hələ ki düz yazan yoxdur. Belə yox, yox. Yox. Xeyr, xeyr, xeyr. Maraqlı sualdır əslində. Mən bilmirəm siz hansı üsulla tapacağı tapan adam, amma mən öz üsulumla izah eləyərəm indi mən də. Yox, yox, hələ ki yoxdur. Baba, mən çox diqqətlə baxıram, ha? Yavaş, yavaş baxıram. Hətta canlı bitdikdən sonra söhbətləri bir daha izləyəcəyəm. Sorğuda yalnız məktəbli iştirak edə bilər. Çox sorğuda yalnız və yalnız məktəbli iştirak edə bilər. Yox, mən baxıram uşaqlar. Yalnız və yalnız məktəbli iştirak edə bilər. Yalnız və yalnız məktəbli iştirak edə bilər. Xeyr, hələ ki cavablarda yoxdur. Yəni belə deyim, uzaqlaşırlar, yaxınlaşırlar demək istəmirəm, vermək istəmirəm. Akeliyə bilər. Yox. Yox, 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 yox. Düz yazmırsınız dəyərli izləyicilər. Bunu mən özüm də izah eləyəcəm. Heç narahat olmayın. Yox, hələ ki düzgün cavab yoxdur. Yoxdur. Xeyr, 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 xeyr. Mən çox diqqətlə baxıram. Maşallah, siləm necə deyərlər barmağım. Yalnız və yalnız məktəbli. Sual hələ də tapılmayıb. Xeyr, tapılmayıb. Xeyr. Yox, tapılmıyor uşaqlar. Nəsə tapa bilmirsiniz. İstəyirsiniz izah eləyim ya gözləyək biraz da. Yox, Murad, şükür. Yox, yox. Yox, Rüfət Qəhrəmanov. Yox, Rüfət Qəhrəmanov, xeyr. Yox, yox, uşaqlar, yazdıqlarız. Axır bir nəfər tapar hər halda. Yalnız məktəblə iştirak eləyə bilər sorğumuzda. Çox xahiş eləyirəm. Yalnız məktəblə. Yo, yo, mən biraz da gözləyim, bəlkə tapıldı. Yox, tapa bilmirsiniz uşaqlar. Baxın, neçə dəqiqədir gözləyirəm. Videomuz da gedir. Yox. Biraz da gözləyək, biraz da gözləyək. Sorğumuzda yalnız məktəbli iştirak eləyə bilər. Yalnız məktəbli. Ürəyim çox çırpınır uşaqlar. Hələ ki sualımı tapan yoxdur. Yaxınlaşırlar cavab ama. Sorğuda yalnız və yalnız məktəbli iştirak eləyə bilər. Yalnız və yalnız məktəbli. Aha, yox.
Yok yok. Sorğuda yalnız ve yalnız məktəbli iştirak eləyə bilər. Mən hələ belə sual seçmərəm ki, bu sualı seçmək üçün bir neçə dəqiqə ayırmışam sözün doğrusu. Yəni necə gəldi seçmərəm. Mən sualı seçirəm. Aydın da mı? Necə gəldi qoymaram seçin ona mən seçirəm. Sualı seçmişəm yəni aydın da mı? Xeyr, xeyr, Adi, Ayda Hacıyeva, xeyr. Düz deyil. Sorğuda yalnız və yalnız məktəbli iştirak edə bilər. Heç kəs tapmır. Mikçilərə müraciət edəyimi? Məktəblinin gücü çatmadı. Biraz 10-cu sinifdə lazımdır. Yəni mən 10-cu sinif istifadə edəcəyəm orada. Xeyr, xeyr. Yazdıqlarınız düz deyil. Allah Allah, niyə tapılmır bu sual? Həndəsə də biraz incidir sizi. Həm də maraqlı həndəsədir. Yəni mən necə gəldi seçməmişəm. Sualı axtarmışam, Sorğuda yalnız məktəbli iştirak edə bilər və artıq mən çox bayaqdan bəri gözləyirəm. Sualım hələ də tap olmayıb. Yalnız məktəbli amma iştirak edə bilər. Yüz 160 nəfər hal-hazırda xəttdə izləyici var, amma mənim sualım tapılmayıb. Yalnız məktəbli. Yoruldum uşaqlar, nə qədər gözləyim. Ya, mən biraz da gözləyim. Baxıram uşaqlar, amma tapa bilmirsiniz. Maraqlı sualdır. Mən izah eləsəm, mənə hər halda başa düşəcəksiniz. İndi... Nə əcəb tapılmadı bu sual? Yo, gözləyək, biraz da gözləyək uşaqlar. İpucu, əslində ipucu vermək vaxtıdır deyərdim bəlkə də. Çünki artıq bayaqdan bəri gözləyirəm, çox gözlədim. Heyf. İpucu odur ki, mən trigonometriya qatacağım. Bilmirəm, başqaları bəlkə başqa cürə eləyə bilər, amma mən trigonometriya qatacağım burada. Və düzbucaqlı üçbucaq tərəfdən girəcəyəm uşaqlar. Artıq ipucu verməyə başlamışam. Düzbucaq, iki dənə düzbucaqlı üçbucaq və trigonometriyanın köməkliyi ilə bu sualın həllini tapmışam. Yəni o şəkildə iki dənə düzbucaqlı yaradacağım. Ola bilər, yenə deyirəm, başqası başqa cürə yazsın. Amma mən özüm... Allah Allah, sual tapılmadı. Yaxşı, ipucu verirəm də uşaqlar. İpucu odur ki,
Mən bilmirəm də siz bəlkə başqa tərəfdən yanaşacaqsınız. Yəni mən orada iki dənə düzbucaqlı üçbucaq yaradacağam və mən orada aha, Vüqar Piriyev yaxınlaşırsınız. Vüqar Piriyev yaxınlaşırsınız. Yəni iki dənə düzbucaqlı üçbucaq yaradacağam və orada hündürlüklər çəkəcəm. İki dənə düzbucaqlı üçbucaq yaradacağam. Xalidə Salahova. Allah, onlar biraz önce yaxınlaşırlar. Girişləri verirlər. Hə. Düzbucaqlı üç bucaq yaradacağım və orada bucağın kosinusu tərifindən girəcəyəm əslində. Ola bilər kimsə başqa tərəfdən girsin, amma mən düzbucaqlı üç bucaqda bəli 60 dərəcə orada 60 dərəcə ilə bəli görürəm ki, artıq izləyicilər giriş verirlər. 60 dərəcə ilə orada kosinus yaradacağım və kosinus yaradandan sonra yəni mən belə izah eləyəcəyəm. Təkrar edirəm dəyərli izləyicilər, ipucu bayaqdan bəri verirəm. Yəni ki, hündürlüklər çəkəcəyəm və hündürlüklər çəkəndən sonra bucağın kosinusunu girəcəyəm. Yəni o bucağın kosinusunun tərifini 8-ci sinifdən tanıyırsınız. Bucağın kosinusu bucağa bir şey katetin hipotenuzu olan nisbətidir. Yəni mən oradan girəcəyəm. Sonradakı şeydə bucağın kosinus orada bir dənə şey eləyəcəm. Yəni trigonometri istifadə eləyəcəyəm. Yəni cəmin kosinusu düsturunu istifadə eləyəcəyəm. Tapılmır. Tapa bilmədiniz uşaqlar, hə? Bəlkə başlayın. Allah Allah, heç belə olmamışdı. Yo yo, 96 kökü. Cavid Nəsibli, əgər tapmısınızsa yazın, nə olar? Bəli, mən də iki dənə düz... Yox. Axır biri yazsın, mən öldüm gözləməkdən. Bəli, Məhiyyətdin İskəndərli, oradan gedəcəyəm. Yəni kosinusun açıq besindən mən biraz girəcəyəm. Xeyr, Barış İbişov. Uşaqlar, tapan var mı? Zəhmət olmasa. Tapa bilmirsiniz. Çətin gəldi sizə. Bir iki dəqiqə də gözləyək. Tapılmadı uşaqlar. Mən artıq çoxdan da gözləyirəm. Desin bir 20 dəqiqə. Xeyr. Uşaqlar, 2 dəqiqədə gözləyirəm. Tapılmasa izah eləyirəm. Tapılmasa izah eləyirəm. Oldu mu? Yani bu kadar olmaz yani. Bu kadar gözlədim. Allah Allah, hiç kəs tapmadı. Fatime Mehmet'e tapmasan yaz da kızım. Öldü yakı biz gözlemeyden. Allah Allah, bir kez tapmadı ilahi. Maraqlı sualdı yani. Leyla Hanım yazın. Eğer artık mektebliləri çok gözledim. Aranızda mikçi varsa buyurun yazın.
Olimpiyada sualıdır diyor sana. Uşaqlar, mənim başıma uğradı gözləməkdən. Yoruldum uşaqlar, biri tapsın da. Təbriz müəllim Ürsəli, əleyküm salam. Mən bu sualda gözləyirəm bayaqdan bəri, hətta artıq 30 dəqiqə yaxınlaşır deyəsən gözləməyim. Sual hələ də tapılmayıb. Amma uşaqlar nəsə, məktəblilər. Təşəkkür edirəm Təbriz müəllim Ürsəli. 63 kök altında 3 cavabdır. Yəni cavab söhbətlərdə görsəndi, cavab söhbətlərdə görsəndi və hörmətli izləyicilərdən birinin yazısında, yəni hörmətli Təbriz müəllimin yazısında bizim köməyimizə gəldi və artıq cavab açıqlanmalı idi bu müəllimlər tərəfindən. Çünki artıq məktəblilər bunu tapa bilmirdi və 63 kök 3 doğru cavabdır. Hörmətli Təbriz müəllim, canlıya qatıldığınız üçün bir daha təşəkkür edirəm və izninizlə sualın izahına keçirəm. Mən çox gözlədim, məktəbliləri çox gözlədim, amma məktəbli cavab yazmadı və canlıya qatılan müəllimlərdən biri köməyimizə çatdı. 63 kökdə 3 doğru cavabıydı, dəyərli izləyicilər. İndi zəhmət olmasa izahıma diqqətlə baxaq. Ola bilər, hörmətli müəllim başqa cürə giriş eləsin, bilmirəm. Amma mən belə giriş eləyəcəyəm, baxaq. Yəni, burada mən bir hündürlük endirdim. Sonuçta bunlar x-dılar. Bərabər tərəfli 3 bücaqdılar və bura bir alfa deyək ki, burada 3-dür, yəni bu da betdə, bu arada da 60-dır, o heç. İndi baxın, burada yazıram, kosinus alfa bərabərdir 12 böl x, mən belə yanaşma edirəm, kosinus betdə bərabərdir 3 böl x. Ondan sonra burada deməli alfa plus beta gördüyünüz kimi 120-dir. 120-dir. Burada özüm eləmişdim. Deməli, kosinus alfa, özümlə həyəcanlandım. Deməli, alfa plus beta 120-dir. Və burada kosinus alfa, kosinus beta çıx sinus alfa sinus beta bərabərdir mənfi 12 böl x kosinus beta bərabərdir 3 böl x tərəf-tərəfə bölmüşdüm. Çünki canlıdan qabaq özüm bu məsələni həll etdim. Bərabərdir 4 və buradan kosinus alfanı 4 kosinus beta almışdım. Ondan sonra
Burada betanın yerine bakın. Kosinus alfa beraberdir. 4 vurulsun. Kosinus betanın yerine, yani burada ben qeyd eləmişdim bayaq. Alfa plus beta 120'dir deyə. Betanın yerine 120 dərəcə çıx alfa koymuşdum. Biraz Ondan sonra mötərizəni açmışdım. Hörmətli müəllim, bilmirəm necə giriş eləyib. Mən hal-hazırda söhbətlərizə də baxa bilmirəm. Kosinus 120 çıx alfanı açıram. Səs eləmədi. Sonra sadələşdirirəm və orada 3 kosinus alfa biraz yerim. 3 kosinus alfa beraber diye, yani sadeleştiren zaman 2 kök altında 3 sinus alfa alınır ve buradan sinus alfa böl kosinus alfa nisbətini kök 3 böl 2 alıram. Oysa gördüğünüz gibi tangens alfa demekti ve tangens alfadan giriş eləyəcəyəm uşaqlar. Yəni deyək ki, bura bir y-dirsa, tangens alfanı y böl 12 yazıb bərabərdir kök 3 böl 2 və y-i burada 6 kök 3 alacağım. Y-i 6 kökdə 3 alandan sonra, bu y-i 6 kökdə 3 alandan sonra Pifagor teoremi ilə buradan x-i tapacağım. Yəni bərabər tərəfli üç bıçağın sahəsini tərəfini tapacağım. Bərabər x-in kvadratı. Və burada da y bərabər olur x-in kvadratı. Yəni y-in yerinə 6 kökdə 3 qoysam, olur 6 kökdə 3-ün kvadratı üstəgəl 144 bərabər x-in kvadratı. Və bərabər tərəfli üç bıçağın sahə düsturunu a kvadrat kök 3 böl 4 olaraq hər kəs tanıyır. Biz o düsturda a kvadratının yerinə 253 qoyanda 253 ilə 4 ixtisar ged 252 üzr istəyirəm. 252 qoyanda a kvadratının yerinə 252 ilə 4 ixtisar olunur və 63 kökdə 3 alınır. Belə dəyərli izləyicilər, təkrar edirəm. Mən gördüyünüz kimi uşaqlar söhbətlərinizə hal-hazırda indi baxıram. Və məktəbliləri canlı bitdikdən sonra mən söhbətləri bir daha izləyəcəm uşaqlar və sualın təqdim olunma anını dəqiqəsi ilə bərabər nə qədər gözlədiyimi orada şərhlər bölməsində tapılmadı deyə günün sualı adı altında qeyd olunacaq şərhlər bölməsində və düzgün cavab yenə deyirəm 63 kök altında 3 idi. Və hörmətli müəllimə də təşəkkür edirəm, canlıya qatıldı, səsimizə səs verdi. Hər halda mən onunla məsələni müzakirə edərəm, onun yanaşma tərzinə də baxaram. Bir daha canlıya yenə deyirəm, mən gördüyünüz kimi baxın, bir dəfə də onu deyim. Bu yaşıl üç bıçağdan betanın kosinusunu girdim. Buradan alfanın kosinusunu girdim və qeyd eləmişdim. Və oradan deməli betanı tapdım 120 dərəcə çıx alfa kimi və gətirib burada münasibətdə o ki tərəf-tərəfə bölmüşəm. Oradakı münasibətdə yerinə qoydum və kosinus alfa sinus alfadan asılı bərabərliyi aldım və tangens alfanı əldə elədim. Tangens ola bilər biraz uzatmışam, hörmətli Təbriz müəllim başqa cürə yanaşma edib, bilmirəm. Biz hər halda ondan danışarıq, müzakirə edərik. Və oradan tangensi tapdıqdan sonra kateti əldə etdim. Kateti tapandan sonra Pifagor teoreminə görə üst bıçağın tərəfini tapdım. Bu qədər hörmətli izləyicilər, maksimum olaraq 160 nəfər canlıda ən yüksək an olaraq qeydə alındı. Və 11.000 yorum yazıldı olan bütün izləyicilərə öz təşəkkürümü bildirirəm. 25 qəbul sualı işlənildi və dinamikadan qəbul suallarımız yenə də davam edəcək. Əziz şagirdlər, canlıya qatıldığınız üçün, suallarımı cavablandırdığınız üçün hər birinizə dərin təşəkkürümü bildirirəm. Kanalımızı dəstəkləyirsiniz, kanalımızı sevirsiniz. Videomuza sid qürəklə daxil olan, mən həmişə belə deyirəm, videomuzu bəyənən və məni həvəsləndirən, məni ürək və
Çok sağ olun. Siz terbiyeli evlatlarsınız. Valideynleriniz sağ olsun ki sizi kimi güzel ve terbiyeli balalar yetiştiriblər, boya başa çatdırıblar. Müəllimləriniz sağ olsun ki sizə belə savad veriblər. Sağ olun.